Kamiləm deyib, biz artıq zamanla ayaqlaşmışıq. Bəs sizdə vəziyyət nətərdir, qardaş? Bu zalim dünyanın, qoca dünyanın sabahı dünəndən betərdir, qardaş. O vaxt bir səs idi, bir avaz idi. Zurna qavalı idi, bir də saz idi. Qazancı çox idi, xərci az idi. Hamıya 5 manat yetərdi, qardaş. Havadan bərəkət qoxurdu onda. Sular çuxuruyla axırdı onda. Allah üzümüzə baxırdı onda. Torpağa nə atsaq bitərdi, qardaş. Ay razı o baba, o nənə getdi. Daha nə talandı, daha nə getdi. Adət taftalandı, ənənə getdi. Bu millət nələri itirdi, qardaş? Bu millət nələri itirdi, qardaş? Ağlımızı itirməyək, ağıl gözəl nemətdir. Hər birimizə Allah can sağlığı versin. Yaşadığımız ömür qədər də ağlımız olsun inşallah. Çox sağ olun. Təşəkkür.